Ruh bədəndən çıxanda insanın ayaq baş barmaqlarından çıxır. Ayaqları da bax bu cür aşağı doğru yönəlir. Halbuki siz bunu həyatdaykən əsla eləyə bilməzdiniz. Və Sübhanallah, ruh bədəndən çıxdıqca bədən də yavaş-yavaş soyumağa başlayır. Allah Sübhanehu ve Teala Qurani Kərimində buyurub: "Və o gün neçə-neçə üzlər də tutulub qaralacaq və yəqin edəcəklər ki, onlara müsibət artıq üz vermişdir. Amma xeyr, ruh körpücük sümüklərinə yetişəcəyi zaman, yəni vsyo, artıq bitdi. Bundan sonra artıq tövbə olmayacaq. Əməl dəftəri bağlandı. Düşünün bu haqda. Bizim hamımızı bu aqibət gözləyir." Subhanallah. Bu baş verdikdən sonra növbəti ayədə Allah buyurur: "O ovsunu kim oxuyacaq deyiləcəkdir." Yəni yanında olan insanlar bir təşvişə düşəcəklər həmin zaman. Hər kəs bir-birinə deyəcək ki, ona rukiyə kim oxuyacaq? Yəni ona kim kömək eləyə bilər? Həkim çağırın. Növbəti ayədə isə Allah buyurur: "Lakin həmin zaman can verən adam artıq ayrılıq vaxtı gəldiyini əminliklə biləcək. Rəbbinin huzuruna çıxacağı günün gəldiyini əminliklə biləcək. Artıq dünyada ona inansa da, inanmasa da, əmirlərinə məhəl qoysa da, qoymasa da bu ölüm həqiqətini artıq heç nə dəyişə bilməyəcək." Növbəti ayədə isə deyilir: "Və baldırlar baldıra dolaşacağı zaman." Yəni artıq bitdi. Sənin ayaqların artıq istəsə belə məscidə gedə bilməyəcəklər. Artıq istəsən belə oruç tutub namaz qıla bilməyəcəksən. İstəsən belə hicaba girə bilməyəcəksən. Yəni etmə şansı olub da etmədiyin şeyləri artıq daha heç bir zaman edə bilməyəcəksən. Çünki hər şey bitdi.